Haber verdiğimiz kimi bir neçə gün bundan əvvəl Bakının Səbail rayonunda yerləşən Location klubda baş vermiş güclü partlayış nəticəsində 37 nəfər yaralanıb, bir nəfər isə həyatını itirib. Az öncə aldığımız məlumata görə partlayışda yaralanan şəxslərdən biri 1999-cu il təvəllüdlü Fərqanə Eynullayeva da dünyasını dəyişib. Qeyd edək ki, Fərqanə Eynullayeva sosial şəbəkədə aktiv istifadəçi olub. Onun müxtəlif foto şəkillərini sizlər üçün də təqdim edirik.